Ekologiya və Təbii Sərvətlər Nazirliyi Azərbaycanda bu qışın sərt keçəcəyi barədə yayılan məlumatlara münasibət bildirib. Nazirliyin Milli Hidrometeorologiya Xidmətinin rəisi Nazim Mahmudov deyib ki, uzunmüddətli proqnozlar ümumi qlobal tendensiyalardan xəbər versə də, bu hansısa konkret bir ölkədəki fəsillik hava durumu haqqında dəqiq fikir bildirməyə əsas vermir. Onun sözlərinə görə, uzunmüddətli hava məlumatları vermək fərziyyə xarakterlidir. Nazim Mahmudov əlavə edir ki, qışın necə keçəcəyi barədə proqnozlar adətən Ümumdünya Meteorologiya Təşkilatının regional iqlim mərkəzlərinin, o cümlədən Avropa Orta Müddətli Proqnozlar Mərkəzinin fəsillik proqnozlarına əsasən hazırlanır. Qısa müddətli və orta müddətli proqnozlardan fərqli olaraq, daha uzun dövrü əhatə edən fəsillik hava proqnozunun dəqiqliyi nisbətən az olur. Nazim Mahmudov əlavə edib ki, Milli Hidrometeorologiya Xidməti payız fəslinin sonunda qışın birinci ayı olan dekabr üçün ictimaiyyətə rəsmi proqnoz təqdim edəcək. Qeyd edək ki, Dünya Meteorologiya Təşkilatı 2024-cü ilin qış mövsümünün daha soyuq keçəcəyi barədə xəbərdarlıq edib. Təşkilatın ekspertləri atmosferdəki dəyişikliklər və iqlim şəraitinin təsirləri nəticəsində bir çox bölgədə temperaturun əhəmiyyətli dərəcədə aşağı olacağını proqnozlaşdırırlar. Bu proqnoz qış aylarında sərt hava şəraitinin və güclü qar yağışlarının baş verə biləcəyini göstərir. Dünya Meteorologiya Təşkilatının proqnozunu şərh edən Azərbaycan Milli Elmlər Akademiyasının Coğrafiya İnstitutunun şöbə müdiri Ənvər Əliyev News 24 saytına bildirib ki, iqlim dəyişiklikləri və hava şəraitinin dəyişkənliyi nəticəsində bu qışın temperaturunun normadan aşağı olacağına dair proqnozları real hesab etmək olar. Ümumiyyətlə, əvvəlki illərdə Azərbaycanda qış son 2 ilə nisbətən daha soyuq keçirdi. Vaxtı ilə ölkəmizdə soyuq keçən qışa görə heyvanlar, bitkilər çox əziyyət çəkirdi. Yay aylarında bir sıra rayonlarımızda güclü daşqınlar oldu, sel keçdi. Buna görə də düşünürəm ki, soyuq hava ili 4 illik sistem halında təkrarlanır. Bu il hava şəraitinin qış aylarında soyuq keçəcəyini deyə bilərik. Çünki bunu demək üçün əlimizdə kifayət qədər çox səbəb var. Beynəlxalq iqlim proqnozlarından tutmuş, ölkəmizdə hazırda hökm sürən hava şəraitini nəzərə alaraq bu qənaətə gəlmək olar, deyə Ənvər Əliyev vurğulayıb. Ekoloq qeyd edib ki, yer kürəsində təkrarlanan iqlimə fikir versək, artıq hava şəraiti ciddi şəkildə dəyişir. Onun sözlərinə görə, bu proqnozlar iqlim dəyişiklikləri, atmosfer şərtlərinin dəyişməsi və əvvəlki illərdəki hava tendensiyaları əsasında hazırlanır. Soyuq hava dalğalarının, güclü qar yağışlarının və daha aşağı temperaturun baş verməsi ehtimalı artır. İlk göstəricilər onu deməyə əsas verir ki, bu qış bizim üçün olduqca soyuq keçəcək. Ancaq dəqiq hava şəraiti yerli iqlim faktorlarından, hava sistemlərinin hərəkətlərindən və digər amillərdən asılıdır. Hər bölgədə hava şəraiti fərqli ola bilər. Buna görə də yerli meteoroloji təşkilatların proqnozlarına diqqət yetirmək önəmlidir. Hava şəraitinin dəyişkən olduğunu unutmaq lazım deyil. Buna görə də əvvəlcədən hazırlıqlarımızı görmək faydalı ola bilər, deyə Ənvər Əliyev qeyd edir.